Hörmətli tamaşaçılar. Çox istərdim ki, indi nəzərinizə çatdıracağam bu faktı siz də yaxşı-yaxşı dinləyəsiniz və ölkəmizdə necə görməmiş quzuğun hırnamış korrupsioner oğurların olduğunu biləsiniz. Gördüyünüz, mənim arxa fonumda gördüyünüz bu statusu Allah verdi Aidın adlı bizim əhm vətənimiz yazıb və onun araştırması rəsmi sənədlərə istinadlandı. Yəni burada bir dənədə havadan götürülən, özündən uydurulan fikir yoxdur. Hamısı rəsmi mətbuatda, rəsmi orqanlarda dərc olunmuş rəqəmlər, faktlardır. Baxın, görün, bu görməmiş rejim Qarabağdakı şəhidlərimizin ruhunu öz korrupsiyaları ilə necə narahat edir. Mən Pafos-a basmıram şahidlərimizin qanı üzərində bunlar namərdlik əməli törədillər. Necə paşinyan gəlib cıdır düzündə oynayıb bizim hisslərimizi təhqir etmişdir. Mən hesab edirəm indi oxuduğunuz, oxuyacağınız, tanış olacağınız məsələ də eynən paşinyanın addımları kimi bizim heysiyatımıza vurulan, heysiyatımıza törədilən zərbədir. Diqqət edin, dəyərli tamaşaçılar. Aziz izləyicilər, gələn zəngləri görmədim. 1 dəqiqəyə cavab verəcəm. Zəng keçsiz cavablayacağam. İndilik mən oxuyuram. Allahverdə Aydın görün nə yazır, dəyərlı tamaşaçılar. Toplum olaraq Baydeni, Baydeni, Amerika prezidenti Baydeni söydüyümüz və profil şəkillərimizi Türkiyə bayrağı ilə bəzədiyimiz bu günlərdə Şəhərsalma və Arxitektura komitəsi Cəbrayın, Füzuli, Tərtər, Ağcəbədi, Goranboy, Naftalan, Beyləqan, Mingəçevir, Gəncə, Ağdam və Bərdədə düşmən təcavüzü nəticəsində dağıdılan fərdi evləri və qeyri-yaşayış obyektlərinin təmir, bərpa və tikintisi üçün 2 milyard 181 milyon manatdan çox vəsait ayrılıb. Deməli, indi bura qədər deyirsik ki, ayrılı barılıb. Dönəcək gözəl, ayrılmalıdır. Amma görüm bu pulu başına necə daş salıblar. Deməli milyardlarla manat dəyəri olan tender müsabiqələrini cəmi 1 həftə ərzində yekunlaşdırıblar. 2 milyard 181 min manatlıq tenderi cəmi 1 həftə ərzində yekunlaşdırıblar. Bu cür böyük layihə üçün açıq tender keçirməyəvəzinə 29032 min ə 21-ci il tarixdə təkliflər sorğusu elan olunub. Sənəd qəbulu 2 gün sonra, yəni 30-nda başlanıb və 2 e, aprel 2021-ci ildə başa çatıb. Bu cür böyük müsabiqəni 1 həftəyə necə yekunlaşdırmaq olar? Heçcürə. Təkcə Gəncə şəhər və Tərtər rayonlarında dağıdılan evlərin bərpasına, Gəncə və Tərtərdə dağıdılan evlərin bərpasına 1 milyard manat ayrılıb. Gəncədə və Tərtərdə dağıdılan evlərin bərpasına 1 milyard ayrılırsa, onda bu hesabla tamamilə dağıdılmış rayonların bərpasına nə qədər vəsait ayrılacaq? Tender müqaviləsinə görə Gəncə şəhərində dağıdılan evlərin bərpası layihəsinin icrası, diqqət edin, aprelin 19-da başlayıb. Amma aprelin 23-də Gəncə şəhər hakimiyyətinin saytında yazılıb ki, 253 evin təmiri artıq başa çatıb. Bu o deməkdir ki, şirkət işlərinin icrasına müsabiqəsiz, həmdə qanunsuz cəlb olunub, daha sonra formal olaraq müsabiqə keçirilib. Allah verdi, mənim yazdıkları bəlkə də birə sizə quru statistik sözlər kimi gələr. Ona görə mən istəyirəm qısaca bir şərh verim. Normalda bu işlərin görünməsi üçün tender keçirilməlidir. Tender elan olunmalıdır. Məlum olur ki, tender elan, elan olunmayıb və ya hətta ki, yalançı bir şey olub, çünki 2 günə bu tender güya yekunlaşıb. Ən dəhşətlisi Ayın 19 apreldə güya Gəncədə təmir işləri başlamamış. 23-ündə artıq xəbər verilib ki, 200 əliyət ev tikilib bitir. Buradan da bu nəticə çıxır ki, ya bu insanlar bizim Azərbaycan hökuməti tikinti arxitekturada inqilabı bir kəşfə imza atıblar ki, 3-4 günün içərisində bütün təmir işləri bitirirlər, ildırım sürəti ilə. Ya da hörmətli ekspertin dediyi kimi qanunsuz olaraq tender keçirilmədən bu işləri görüblər və pulu da basıb yeyiblər və axırda onu sənədləşmə, quş qoymaq naminə bu şəkildə e, ictimaiyyətə təqdim ediblər ki, guya tender vasitəsilə bu məsələlər həll olunub. Davam edək. Dövlət satın almalarları haqqında qanunun 6.2.5 maddəsində açıq şəkildə qeyd olunur ki, vergi borcu olan şirkətlər tender müsabiqələrində iştirak edə bilməzlər. Amma hazırda Asgraf Construction Construction MMC-nin 31 min, Real ina, İnşaat MMC-nin 8 min, Parlaq NM MMC-nin isə 191 min manat vergi borcu olmasına baxmayaraq 100 milyonlarla manat dəyəri olan tender müsabiqələrində qalib elan ediliblər. Qanun göstərir ki, vergi borcu olan şirkətlər tenderdə iştirak edə bilməz. Amma baxın Nə qədər borcları var, amma onları nəyin ki tenderə buraxıblar, həm də tenderdə qalib ediblər. Şirkətlərin bir çoxunun normal veb saytı, sosial şəbəkə hesabları belə mövcud deyil. Şəkildə gördüyünüz link, indi mən onun şəklini qoya bilməmişəm bura. Ona görə bu hissəni keçək və P&S hissəsini oxuyaq. Belə görünür ki, minlərlə gəncin şəhid olması hesabına Qarabağın bir hissəsi işğaldan ona görə azad oldu ki, kimlərsə rahat kreslolarında əyləşib şəhidlərin qanının töküldüyü torpaqların üzərindən milyonlar qazanmağın planını qursunlar. Bunu sual şəklində qoyub bizim dəyərlilə ekspertimiz amma məncə bu ritorik sualdır, çünki cavabı özündədir bu. Dəhşətimizi görürsünüzmü hörmət tamaşaçılar? Qarabağ mövsunun necə alver predmetinə çevrildiyini, şahidlərin qanı üzərində necə bir ləqətsizcəsinə korrupsiya əlahələri həyata keçirildiyini görürsüzmü? Məncə hamı görür, hamı başa düşür. Amma problem ondadır ki, bəzi görənlərimiz özün görməməz deyə, bilənlərimiz özün bilməməz deyə qoyur. Mən bu mühitin bizə daha ağır fəlakətlər, faciələr gətirəcəyini bilirəm, dərk edirəm. Yalana, yalan, yalançıya, yalancı, talancıya talancı deməyə tərəddüd etməyək. Çünki nəticədə o yalanla, talanla bir gün bizim özümüzü yaxalır. Mənim sözüm bu qədər, hörmətli tamaşaçılar. Kasiblər çox şükür ki, bir proqram nəsib oldu. Sevindirim varlar, ons da sevinir. Sağlıqla qalın, çalışaraq növbəti proqramda daha məhsuldar və daha maraqlı mövzularla sizin görüşünüzə gəlim. Proqramı bəyəndinizsə, kanala abunə olmağı və paylaşmağı unutmayın.